Bəzi müştərilərimiz deyir ki, yolu asfalt olsun, mərkəzi kanalizasiya olsun, paket qupçu olsun, monolit beton olsun, zirzəmisi hündür olsun. Bax, əziz müştərilər, istədiyiniz inşallah evi tapmışam, siz üçün satışa çıxardırıq. Paket qupçalı, yolu asfalt, gördüyünüz kimi. Sayğacları hamısı var. Zirzəmisini sizə göstərim. Şokolad kimi zirzəmisi var. Hündür, çox gözəl, qupquru. Ev qoşa kubiklə tikilib. Əziz müştərilər, Abşeron rayon Masazır qəsəbəsindən salamlayırıq. Masazırın giriş masividir. 569-un marşrutun yoluna, yəni Masazırın kuruğundan qalxırsan yuxarı, meyvəli deyilən yer var. Ora yaxındır. Əzizləyicilər, 569 sayılı marşruta bir 300 metr məsafədə yerləşir. Qoşa kubiklə inşa olunub, mərtəbə arası birinci və ikinci mərtəbə arası monolit betondur. 4 otaqlı 110 min manata evə də qeydiyyata düşə bilərsiniz. Torpağın da evin də qupsası var. Əziz izləyicilər, yanbayan ev istəyən olsa 4 otaqlı bu evimiz də satışdadır, əziz izləyicilər. Yanındakı ev 115 mindir. Bu ev 110 min manatdır. Eyni həyəti, bunun həyəti böyükdür deyən 115 min manatdır. Bunlar 110 min manat, əziz izləyicilər. 4 otaqlı evlərimizdir. Həyətinə də bir iki maşın daxil olur. Həyətin genişliyini də sizə göstərim. Kürsülüdür. 5 daş kürsülüdür. Mərkəzi kanalizasiya, bütün kommunalları hamısı təchiz olunub. Keyfiyyətli materiallar, yeni dizayn, yeni model. Qupçalı. Torpağın da evində qupçası var. Evə qeydiyyata düşə bilərsiniz. İpotekada yararlıdır, əziz izləyicilər. Evə keçməmizdən, deməli, keçməmişdən qabaq təbii ki, bunları baxırsınız videolara, həyətin suyu da olur, trapı da. Hamısı gündəlik evlərin təmir, yəni təmirli evlərin inşallah. Burada, yəni gördüyünüz videolardan fərqli olaraq, satışa çıxan evlərdən fərqli olaraq bu evin ilkin olaraq zirzəmisini göstərmək istəyirəm və evlər arasında gördüyünüz, deyirlər ki, bitişik tikilib, bitişik deyil. Yəni evlər arasında gördüyünüz məsafəni görürsüz. Bütün joloblarda hamısı mərkəzi kanalizasiyaya qoşulubdur. Yəni həyətə su tökülmür, qupquru qalır. Gördüyünüz kimi kəməri, monolit beton, ev düz 2 mərtəbəyə qədər görürsüz kubiklə inşa olunub. Qoşa kubiklə, bu şərtdir. Bu şərtdir, əziz izləyicilər. Evin ilə yerdən, deməli zirzəmidən görürsüz, elə 5 daş burdandır, 5 daş da kürsü burdandır. Düşək, videonu çox uzatmayaq. İntisarda qoymayaq. Siz görürsüz. Yəni təxmini belə deyək, bir 2 metr zirzəmisi var. 2 metr. Qupquru. Buranın da yaşayış üçün istifadə edə bilərsiniz. Burada bir otağı.